İndi bu dəqiqə sınaqdan keçirdəcəyimiz avtomobil Toyota Prado'dur. Toyota Bakı mərkəzində təqdim etdiyi bax bu əfsanə nəyə qadirdir onu öyrənəcək. Bu Prado 2.7 litrli və 167 at güclüdür. Bu modeli nəzər saldıqda faralarda diodları görürük, daha sonra faraların yüzüsü var, ön radiator bağmaqlığı xromla işlənib və ümumiyyətlə restyling modeli tamamilə dəyişib. Geniş yük bölümü və avtomobilin bax belə ayaq altları da mövcuddur. Qeyd edim ki, arxada 3-cü bölüm oturacaqlar da var. İçəri nəzər saldıqda isə avtomobilimiz geniş, bax bu cür ön monitoru var, hidravik dəri ilə üzlənmiş sükanı. Bu komplektasiyada isə oturacaqlar parça ilə üzlənib. Dörd pilləli avtomatik transmissiyası, daha sonra nahamar yollar üçün 4x4 və bir neçə rejimdə çalışmaqda və hal-hazırda ekonom rejimindən biz istifadə edirik. Bluetooth, USB AUX, immobilizer və siqnalizasiya təhlükəsizlik sistemləri, 4 təkərlərin 4-ündə ötürücüsü, ABS blokirovkaya qarşı əyləc sistemi, BA, əyləclərin köməkçi sistemi, daha sonra Active Traction Control sistemi də baxt əmrlə mövcuddur. Mərkəzi diferensial blok, sürücü, ön sərnişin, diz sürücü, ligant təhlükəsizlik yastıqları, 3 zonalı climate control, CD MP3 player, 7 dinamik şişə inteqrasiya edilmiş antena, fara yuyucuları, elektrik tənzimləyici ön faralar, ön və arxa duman faraları, qızdırıcı elektrik tənzimləyici yan güzgülər, şişə qaldıranların 4-ü də elektrikdir, qızdırıcı elektrik tənzimlənən yan güzgüləri mövcuddur, qapıların avtomatik distansiyon kilidi, 2-ci sıra oturacaqların 60-ın 40-a transmissiyası, reylinglər, arxa spoiler, yaşı rəngdə tonlaşdırılmış güzgülər də bu avtomobildə mövcuddur. Qeyd edin ki, Toyota Prado'nun bizim ölkədə çox gözəl tanıyırlar və yolsuzluq şəraiti üçün ən ideal avtomobillərdən biri hesab oldu. Yumuşaqlığı barədə də artıq danışmağa deməli gəl ki, dəyməz. Çünki Toyota'nın bu modelinin yumuşaqlığı ümumiyyətlə hamıya bəllidir. Hətta bu avtomobili idarə etməyənlər belə bu haqda o qədər eşidirlər ki, Toyota Prado'da yumuşaq filmi ağlından belə keçirdirlər. Nahamar yollardan söz düşmüşkən, gəlin elə nahamar yolları keçək və Toyota Prado'nun yumuşaqlığını real olaraq yoxlayaq. Bir şey diqqətimi cəlb etdi, o da ki, əyləşəndə yan güzgülərinin çox bax belə geniş olmasıdır ki, bu cür avtomobillər üçün çox önəmli bir funksiyadır. Ki, Toyota Bakı mərkəzi hər bir avtomobilə olduğu kimi Toyota Prado'da 3 il və ya 100 min kilometr zəmanət verir.